Başlanğıcını M6 Hacı Qabul Horadiz Ağbənd Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürən 81,6 kilometr uzunluğa malik Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi davam etdirilir. Yol boyu 7 tunelin tikintisi aparılır. Qazma işləri bir neçə tuneldə artıq tamamlanıb. Digərlərində isə qazma, partlatma və qırıcı üsullarla qaya qruntlardan ibarət hissələrin kənarlaşdırılması işləri davam edir. Bundan başqa tunellərdə havalandırma və izolyasiya sistemləri də quraşdırılır. Birinci texniki dərəcəli Əhməd Bəyli Füzuli Şuşa yolunda inşa olunacaq 7 tunelin ümumi uzunluğları təqribən 6,5 km təşkil edəcək. Uzunluqları 350-3300 metr arası dəyişən tunellər bir hərəkət istiqamət üzrə 2 hərəkət zolaqlı və 12 metr enində olacaq. Hazırda yol boyu tunellərlə yanaşı müxtəlif hissələrdə torpaq yatağın inşası işləri də davam etdirilir. Bundan başqa 9 viadukun, 59 su ötürücü borunun və 10 yeraltı keçidin tikintisi də layihə üzrə nəzərdə tutulub ki, bu istiqamətdə də işlərə start verilir. Avtomobil yolunda tunellərin inşası ilə yanaşı yol boyu müxtəlif hissələrdə torpaq yatağının, körpülərin və su ötürücü boruların tikintisi də layihəyə uyğun şəkildə icra olunur. 4 və 6 hərəkət zolaqlı olmaqla inşa edilən Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun tikintisinin 2024-cü ildə başa çatdırılması planlaşdırılır. Ülviyyə Kəmran, Akif Şıxkərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.